Əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Sizə Nərmanov rayon bir sayılı asan xidmətinin yanında möhtəşəm bir mənzil təqdim edirik. Mənzilimiz qanuni üç otaqlı 115 kvadrat ümumi sahəsi var. Bura mənzilin giriş qapısıdır, giriş hissəsi. Mənzilin hol hissəsidir, geniş bir holu var. Holun döşəməsi qranit mərmərdir, isti polmandır. Yəni, işıqlandırma sisteminə söz ola bilməz. Həqiqətən superdir. Keçək bir-bir otaqlara baxaq. Bura mənzilin qonaq otağıdır. Mənzil onda xatırladım ki, tam əşyalı satılır. Gördüyünüz bütün əşyalar hamısı dizayna uyğun sifariş olunub, hamısı təzədir. Mənzildə bir gündə olsun yaşayış olmayıb. Mənzilimiz 18 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Qanuni 3 otaqlı mənzildir. Keçək digər otaqlara da baxaq. Qonaq otağının döşəmə hissəsi bambuk parketdir. Bura mənzilin mətbəx hissəsidir. Mətbəxi də çox genişdir, gördüyünüz kimi. Mətbəxdə də bütün mebel yığılıb, mətbəx mebeli tavana qədər yığılıb, aksesuarlar hamısı quraşdırılıb. Mətbəxin qarşısında eyvanı var, onu inşallah gələndə canlı baxarsınız. Qaz, sayğacı, kombi aparatı hamısı eyvanda yığılıb. Keçək digər otaqlara baxaq. Mətbəxin də döşəməsi qranit mərmərdir, stıp olmadı. Bura mənzilin birinci yataq otağıdır, böyüklər üçün olan yataq otağı. Yataq otağında da bütün mebel yığılıb, kondisioner xətti çəkilib, hazırdır. Pərdə əlüstür, hamısı dizayna uyğun olaraq asılıbdır. Keçək digər otağa da baxaq. Bura mənzilin ikinci yataq otağıdır. Burada yataq otağında mebel yığılmayıb. Kim alsa öz istəyinə uyğun ya uşaq otağı, ya yataq otağı mebeli yığdıra bilər. Mənzilimizdə sanitar qovşaq bir yerdədir. Mənzilin əlavə qardırabı var, camaşır xanası. Paltar yuyan yeri burada nəzərdə tutulur. Mənzilimizin ümumi sanitar qovşağı, sanitar qovşaq bir yerdədir. Bütün aksesuarlar yığılıb hazır. Bir daha xatırladım mənzilin məlumatlarını. Mənzilimiz bir sayılı asan xidmətin yanında yerləşir. Qazlı kupçalı binadır. 18 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Ümumi 115 kvadrat sahəsi var. Qanuni 3 otaqdır. Təmirdən sonra yaşayış olmayıb. Mənzilin start qiyməti 335 min manatdır. Real alıcıya yerində endirim olacaq. Kimin nə əlavə sualı olsa bizimlə əlaqə saxlasın. Sağ olun.